Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Azərforum publikasiya istinadla xəbər verir ki, Ermənistan mediası sentyabrın 25-də Xankəndidəki benzin ambarında baş verən partlayışla bağlı yeni təfərrüatlar yayıb. Yüzlərlə erməninin ölümünə səbəb olan partlayışla bağlı indiyə qədər müxtəlif versiyalar irəli sürülsə də hadisənin dəqiq səbəbi açıqlanmır. Ermənilər arasında Azərbaycanı ittiham edənlər də vardı, hərçənd heç bir əsas tapa bilmədilər. Versiyalardan biri də separatçıların ə rəhbərləri ənin helikopter, yaxud təcili tibbi yardım maşınlarında ə yanından zərər çəkmiş ə şəxs kimi qaçması üçün bunu törədə biləcəyinə dair idi. Lakin separatçıların son ə rəhbərliyinin ə Ermənistanı keçə bilməsi, Azərbaycanlılara qarşı qətliamlar törətmiş əvvəlki ə rəhbərlərinin ə isə qandalanaraq Bakıya gətirilməsi bu versiyanı zəiflədir. Haykakan Camanak ə qəzeti partlayışla bağlı yeni detallar əldə etdiyini iddia edib. Qəzet keçmiş separatçı rejimdə təmsil olunmuş şəxslərdən birinə istinadən yazır ki, benzin çənini erməni sakinlər partladı. Orada mövcud olan yanacaq ə ordunun ə ehtiyatı idi. Lakin hər kəs çıxmağa başlayanda əhali arasında təşviş yarandı və insanlar yanacaq götürmək üçün ambara axışdılar. Proses nəzarətdən çıxmışdı, qarışıqlıq yaranmışdı. Hamı qabağa düşmək istəyir, tez benzin götürüb getməyə çalışırdı. Həmin vaxt sakinlərdən biri benzin çəninin başqa bir yerində qazma ilə drill deşik açmaq istəyib, nəticədə partlayış baş verib, hadisə haqda məlumatlı mənbə bildirib.